Rusiyada koronavirus pandemiyası ilə bağlı vəziyyət yenidən ağırlaşıb. COVID-19-a yoluxanların sayında növbəti anti-rekord qeydə alınıb. Ölkənin yeni infeksiya ilə mübarizə üzrə Federal Operativ Qərargahının məlumatına görə son sutka ərzində 63205 nəfər koronavirusa yolxub. Təkzə paytaxtda 17528 nəfərdə koronavirus aşkarlanıb. Bununla da virusa yolxanların ümumi sayı 11 milyon 108191 nəfərə çatıb. Son sutkada 679 nəfər virusun qurbanı olub. Ümumilikdə epidemiyadan ölenlərin sayı 326100 12 nəfərə çatır